Peru'nun cənubunda leysan fəsadlara yol açıb. Bir çox küçə, ev, məktəb və xəstəxananı su basıb. Yerli hakimiyyət orqanları bildirib ki, son bir neçə gün ərzində yağan leysan dağlıq bölgələrdə daşqınlara səbəb olub. 75 ev dağılıb. Xilas etmə qrupları zərər çəkənlərə yardım üçün səfərbər olub. Bununla belə, davam edən yağış xilas etmə və yardım əməliyyatlarına mane olur.